Əsl gürcü xəncəli dondurulmaq olmaz. Onu dadından yüngül ayırd eləmək olur. Xəngəl sezonu açıq elan olunur. Bir çox insan ailəsi və dostları ilə birlikdə gürcü xəngəl yemək üçün restoranlara üst tuturlar. Amma son vaxtlar iddialar yayılıb ki, xəngəli yerində hazırlamaq əvəzinə əvvəlcədən dondurulmuş şəkildə servis olunur. Bu da həm keyfiyyət, həm də istehlakçı hüquqları baxımından bir çox suallar yaradır. Məncə yerində hazırlansa yaxşı olar. Evdə edirlər, pişib qoyub hazırlayırlar, qoyurlar marazinika. 2-3 gündən sonra çıxardıb məsələ lazım olanda pişirib verirlər. Onların içərisində belə normaldan artıq su olur. Deyəsən onlar dondurulmuş ola bilərlər. Onu dadından yüngül ayırd eləmək olur. Kimi dondurulmanı normal hesab edir, kimi isə bunun dad və keyfiyyətə təsir etdiyini düşünür. Məsələyə aydınlıq gətirmək üçün aşbazların fikirlərini də öyrəndik. Gürcü xəncəli mal əti ilə hazırlanır və onun içinə müəyyən ədviyyatlar qatılır. Bəli, əsl gürcü xəncəli dondurulmaq olmaz. Dondurulmuşu əgər suya atarsansa, o suda patlayır. Diqqətli olsaq, dondurulmuş xəngəllə yeni hazırlanan xəngəli rahatlıqla seçə bilərik. Rəngində çox fərq olunur. İstər-istəməz o xəmir şişir və daha sonra qaralmağa doğru gedir. Yəni köhnə xəmiri çox bişirmək olmur. Bəs bişmə prosesi nə qədər vaxt çəkir? 7 dəqiqəyə bişir. Restoranlarda dondurulmuş xəngəllərdən istifadə qanunla qadağan edilmir. Administrator Kamran Qasımov deyir ki, belə olduqda müştəriləri xəbərdar etmək lazımdır. Ola bilsin ki, hətta qonaqlara da məlumat da vermirlər. Əslində o heç düzgün deyil. Bunu mütləq və mütləq restoran meneceri ya mətbəxin şefi onu nəzarət eləməlidir. Qida mütəxəssisləri dondurulmuş məhsulların düzgün saxlanılmadığı halda insan orqanizmi üçün risk yarada biləcəyini deyirlər. Aşağı temperaturda uzun müddət saxlanılır ki, bu da ətin və eyni zamanda bu qidaların tərkibində mikroorqanizmlərin çoxalması üçün əlverişli şərait yaradır ki, bu mikroorqanizmlər də bəzən tam bişirilmədikdə və eləcə də doğru temperaturda saxlanılmadıqda sürətlə çoxalır ki, bu da qida zəhərlənməsinə gətirib çıxara bilər. Xəngəlin rəngindən, dadından və formasından necə hazırlandığını bilmək olar. Şəffaf mətbəxi olan restoranları seçmək də bir variantdır. Belə də yeməklərin hazırlanma prosesini siz də görə bilərsiniz.